Regional təhlükəsizliyə gəldikdə Azərbaycanla Ermənistan arasında gedən sülh danışıqlarını biz yüksək qiymətləndiririk. Sizin cənab kansler dəvətinizlə Azərbaycan və Ermənistan xarici işlər nazirləri bu yaxınlarda Almaniyada görüşmüşdülər. Almaniyanın xarici işlər naziri xanım Berbak da öz dəstəyini göstərmişdir. Növbəti görüş Qazaxıstanda planlaşdırılacaq və beləliklə sülh sazişinin imzalanmasına doğru biz əlavə addımlar atırıq. Azərbaycan 2020-ci ildə öz suveren ərazisinin böyük hissəsini işğaldan azad etmişdir. Keçən ilin sentyabr ayında isə tam suverenliyi bərpa etmişdir. Bugün Azərbaycanın ərazi bütövlüyü tam bərpa edilib və bu təbii ki, tarixi nailiyyətdir və onu göstərir ki, Azərbaycan xalqı və dövləti heç vaxt işğalla barışmaq fikrində deyildi. Biz beynəlxalq hüquq, norma və prinsiplərin əsas tutaraq BMT nizamnaməsinin 51-ci maddəyə söykənərək öz ərazi bütövlüyümüzü hərbi, siyasi yollarla təmin etdik. Bugün isə artıq Azərbaycanla Ermənistan arasında gedən proses nəticəsində sərhədlərin delimitasiyası və hətta demarkasiyası prosesi də başlamışdır. 1990 və 92-ci illərdə işğal edilmiş 4 Azərbaycan kəndi bizə qaytarılır.